Aşura günündə qanvermə aksiyasının keçirilməsi ənənə halını alıb. Bu aksiya qoşulanların sayı da ilbəil artır. Bu çox yaxşı haldır. Bunu qanvermə aksiyasında iştirak edən millət vəkili Cavanşir Paşazadə Real TV-yə müsahibəsində bildirdi. Bundan 10 il 15 il qabaq bunu yeni Şeyx İslam Həzrətlərinin tərəfindən təşəbbüs yarananda əvvəlləri az, sonra inki bu dövrlərdə görürsünüz ki, artıq başqa-başqa təşkilatlar da buna qoşulub, qanvermə aksiyalarında iştirak edilir. Bundan bir neçə gün qabaq Məhrəmli dövründə Yeni Azərbaycan Partiyanın üzvləri və onun rəhbərlikləri qanvermə aksiyasında iştirak elədilər. Bu artıq Respublikamızda qırağda, yəni Azərbaycandan qırağda da bu günlərdə, Məhrəmli günlərində və Aşura günü qanvermə aksiyası keçirilir. Mən elə bilirəm ki, bu böyük, çox gözəl ənənədir. Bu ənənə xalqımıza, dövlətimizə xeyir verən bir ənənədir. Bunu o ki, o insanlar ki, bugün imkanları yoxdur, yəni hadisələrdə, hadisədən heç kim qorunmayıb, hər birimiz o hadisənin içində ola bilərik, hər övladlarımız, özlərimiz, Allah qorusun. Yəni hadisələrdə bundan, bu qanlardan istifadə eləmək təbii ki, hər birimizə xoşdur. Onunla deməli, bu insanlara bu qanunun pulsuz verilməsi və təbii ki, bunun dəstək olması, kömək olması, bu da özü də bir ehsandır. Ehsanın hələ yeməklə, içməklə, nəyləsə vermək o hesab deyil. Bu formada, bu cürə təşkil olunan təşəbbüslər də ehsan kimi sayılır.